haksızlığa uğramışam, şərlənərək həbs olmuşam. Buna görə dedilər ki, sən döyüşə bilmərsən. Yəni, mənim xidmətimdə də özüm kəşfiyyatda olmuşam, snayperist olmuşam, dəfədənlə atılıcıqda fəaliyyətlərim olub, nəaliyyətlərim olub. Mən canla başla döyüşə getdim, amma orada mənim həbsimə görə mənə haqsızlıq elədilər. Kanalımıza müraciət edən mühacirətdə yaşayan siyasi fəal Qalib Quluzadə bildirir ki, Azərbaycanda hərbi xidmətdə olarkən qarşılaşdığı haqsızlıqlara qarşı çıxdığı üçün azadlıqdan məhrum edilib. Daha sonra isə yenidən müharibə zamanı könüllü iştirak etmək istədikdə həbsdə olduğundan buna imkan verməyib. O isə ölkəni tərk edib, lakin siyasi fəaliyyətinə Almaniyada davam edib. O qeyd edir ki, haqsızlıqlara qarşı susmadığı üçün atası Xalid Quliyev Bakı şəhər baş prokurorluğuna çağırılaraq oğlunun canı ilə təhdid olunub. Daha ətraflı öz dilindən dinləyək. Azərbaycanda olarkən fəaliyyətlərimə görə, siyasi düşüncələrimə görə, haqsızlığı görüb susmadığıma görə dəfələrlə problemlər yaşamışam. Bunlardan biri də 2010-cu ildə hərbidə olarkən haqsızlığı görüb susmadığıma görə, mübarizəmi apardığıma görə, fəaliyyətimə görə məni həbs elədilər. 3 il azadlıqdan məhrum olundum, şərlənərək. Ondan sonra, 2013-cü ildən sonram da yenə də haqsızlıqlar görüb susmurdum, nəinki özümə, ailəmə qarşı. Əzizimiz olan, canımız olan vətəndaşlarımıza, xalqımıza qarşı da mən harda nəyi görsəydim, haqsızlığı susmazdım. Buna görə dəfələrlə polis dairələrinə çağırmışam, təhdidlər olunub və təhqirlər olunub. Bunlardan biri də, yəni sonuncu ildə, 2021-ci ildə ailəmlə haqsızlığa uğradım və mübarizə apardım. Bakı şəhəri Sabah rayonu baş polis idarəsinə çağırıldım. Orada belə mən haqlı ola-ola məni haqsız duruma saldılar və cinayət açmaq istəyirdilər. Mənim Azərbaycanı tərk eləmək səbəbim bu hadisədən sonra oldu. Amma bəzi trollar var ki, bizi burdan vətən xaini kimi adlandırırlar. Əsla belə bir şey yoxdur. Azərbaycan bizim canımızdır, vətənimizdir və Azərbaycan xalqı, milləti bizim başımızın tacıdır. Bayrağımız bizim qırmızı xəttimizdir. O bayrağa mənim əmimin və əmim kimi oğlanların, şəhidlərin qanı sıçrayıb. O bizim başımızın tacıdır və ona görə biz də canımızdan keçməyə hazırıq. Mən bunu 2-ci Qarabağ müharibəsində də isbat elədim, yəni özlüyümdə. Kiməsə yox, özlüyümdə isbat elədim ki, mən həqiqətən vətənpərvər evladam, Azərbaycanın bir oğluyam, canımı qurban verməyə gözümü qırpmadan hazır edim və məni orada da haqsızlığa uğratdılar. Füzulidə döyüş bölgəsi meydanından məni geri göndərdilər ki, sən türmədə olmuşsan. Yəni, türmədə olmuşam, nəyli olmuşam? Haqsızlığa uğramışam, şərlənərək həbs olmuşam. Buna görə dedilər ki, sən döyüşə bilmərsən. Yəni, mənim xidmətimdə də özüm kəşfiyyatda olmuşam, snayperist olmuşam, dəfədənlə atılıcıqda fəaliyyətlərim olub, nəaliyyətlərim olub. Mən canla başla döyüşə getdim, amma orada mənim həbsimə görə mənə haqsızlıq elədilər. Və mən Azərbaycanı tərk elədim. Almaniyadayam, hal-hazırda Almaniyada DAS təşkilatında fəaliyyətimi göstərirəm, siyasi düşüncələrimi bu cür paylaşıram. Və buna görə ayın 9-u, avqust ayının 9-u 2022-ci ildə atamı baş prokurorluğa çağırdılar. Və dəfələrlə evimə polis gəlib, Sabah rayonu 8-ci polis idarəsindən sahə polisi gəlib və sonuncu ayın 9-unda dediyim kimi atamı baş prokurorluğa çağırıblar və orada baskı eləyiblər, yəni təhdid eləyiblər mənim canımla. Mənim canımla təhdid eləyiblərsə, yəni hər bir valideyn evladının canı üçün yanır, elə bir ki, atamı təhdid eləyiblər. Atama deyiblər ki, orada fəaliyyətini dayandırmasa, çıxışlarına davam eləsə, bizim əlimiz orada çatır, orada da nə istəsək oğluva eləyə bilərik. Artıq etdiyinizi etmişsiniz, bizi Azərbaycandan didərgin salmışsınız doğma diyarımızdan. Və həmsinin də nəinki mən, buradakı fəaliyyətdə olan aktivist qardaşlar ki var, onların da ailələrini sıxışdırırlar, baskı eləyirlər. Yəni, bunlar o qədər azğınlaşıblar ki, hər yəni, kəsi gedib evindən çıxarıb apara bilirlər. Qadın olsun, kişi olsun, baxmırlar. Təhdid eləyirlər, təhqir eləyirlər. Azərbaycan xalqı, biləsiniz ki, sizlər bizim başımızın tacısınız.
bizim Azərbaycanla heç bir problemimiz yoxdur. Mən də Azərbaycanlıyam. Bizim istəyimiz, bizim mübarizəmiz, bizim tələbimiz odur ki, Azərbaycan xalqı firavan, rahat yaşasın. Gələcək balalarımız rahat yaşasın. Azərbaycanın sərvəti Azərbaycan xalqı arasında demokratik olaraq bölünsün və demokratik olaraq yaşayış tərzi qurulsun. Hər kəs firavan yaşasın. Mənim və mənim kimi burada aktivist olan qardaşların tələbi Azərbaycanda demokratik ölkənin qurulmasıdır. Azərbaycan bayrağı da bizim qırmızı xəttimizdir, Azərbaycan xalqı da bizim başımızın tacıdır. Və mənim burdan tələbim odur ki, mənim ailəmi sıxışdırmasınlar və mənim kimi fəaliyyətdə olan qardaşların ailələrini sıxışdırmasınlar, əl çəksinlər.